yollar ayrı saldı seninle beni. Həsrətin hər gecə oldu qonağım. Ayaq izlərini öpdü yağışlar. Bəlkə yağış olub qəlbinə yağım. Axtarır bizləri gözü yolların. Fikirdən solubdu üzü yolların. Qalıb ürəyində sözü yolların. İndi yoxluğuna mən necə sığım? Bəlkə düşünürsən adımı anıb. Kölgətək, getdiyim yola boylanıb. Bəlkə unutmusam bir yuxu sanıb. Sönübdü evimdə yanan çırağım. Getdin, neçə arzu istək oldu heç. İndi o günlərə dönmək daha gec. Ölümə meydandı, xəyalımı seç. Bir budaq üstündə ümid yarpağım. Ürəyim olubdu hicran yuvası. Talihin bizimlə nədir davası? Dindi ayrılığın ağır havası. Soldu talihimdə bir sevgi bağım. Soldu talihimdə bir sevgi bağım.